Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler dilokatorundan 10 noyabr saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir, lakin Beyləqan, Füzuli, Biləsuvar, Cəlilabad iqtisadi rayonlarının bəzi ərazilərində arabir yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şərq küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz buludlu hava şəraitinin davam edəcəyi gözlənilir, lakin mərkəzi Aran iqtisadi rayonunun bəzi ərazilərində arabir yağıntılı olacağı proqnozlaşdırılır.